salam, mən Rəşid Məcdub. Bugündən etibarən sizlərlə 1G proqramı üzrə təlimlərimizə başlayacağıq. 1G proqramı bildiyimiz kimi Rusiya istehsalı olan bir proqramdır və günümüzdə dünyanın əksər ölkələrində, amma əsasən MDB ölkələrində istifadə olunur. Son zamanlarda digər ölkələrdə də bu proqram təminatına maraq göstərilir. Proqram barədə internetdə axtarış etsəz yetərincə məlumatlar var, amma mən onu qeyd edeyim ki, biz əsasən 1G müəssisə proqramında bazaların yaradılması və onların proqramlaşdırılmasından danışacaq. Bu kurs müddətində öyrənəcəyiniz şeylərdən danışmazdan əvvəl, ilk olaraq bu kursun hədəflərindən, öyrənmə sxemindən və metodikamızdan danışmaq istəyirəm. Hədəflərimiz ondan ibarətdir ki, hər bir kəs öz evində kompüter arxasında oturaraq rahatlıqla proqram təminatında işləməyi bacarsın və orada proqramlama yerinə yetirərək öz bazalarını yarada bilsin. Metodikamıza gəldikdə isə ən sadə dildə, anlaşıqlı dildə, hər kəsin başa düşüləcəyi dildə videolar hazırlayacaq və hər mövzunun sonunda sizlərə tapşırıq verəcək və tapşırıqlarını yerinə yetirdikdən sonra onunla bağlı sual yaranarsa, çətinlik yaranarsa bizimlə əlaqə saxlaya bilərsiniz. Hər 7 dərsdən bir və ya hər 3 dərsdən bir həmin suallardan ibarət olan bir yeni video çəkərək YouTube kanalımızda yerləşdiriləcəkdir. İndi gəldik nəyə? Hər birinizin ağlında yaranan sualları sanki görərmiş kimiyəm. Suallarımız biri budur ki, kimlər iştirak edə bilər? Kursa getmədən onları öyrənmək mümkündürmü? Təbii ki, mümkündür. Çünki keçdiyimiz dərs videoları YouTube kanalında yerləşdiriləcək. Heç bir ödəniş tələb olunmadan hər bir kəs baxa biləcək. Hər kəs fikirləşə bilər ki, görəsən mən öyrənə bilərəmmi və yaxud da ki, 1G proqramlaşdırmanı öyrənmək üçün sırf proqramlaşdırmanı bilməyə ehtiyacı varmı və yaxud da ki, mühasib olmağa, mühasibatlığın nəzəriyyə hissəsini bilməyə ehtiyacı varmı? Təbii ki, müəyyən qədər ehtiyacı var, amma biz ən sadə dildə izah edəcəyimiz üçün, ən rahat şəkildə göstərəcəyimiz üçün hər kəs öyrənə biləcək.